Qədim zamanlarda gəlin köçən qız qaynanası ilə yola getmir. Onların bir günü belə davasız keçmir. Bu cür yaşamaqdan cana doyan gəlin atasının dostlarından biri olan bitkilərdən müxtəlif həb düzəldib satan qoca Loğmanın yanına gedib dərdini söyləyir. Qaynanası ilə yola getmədiyini deyib ondan kömək istəyir. Gəlinin fikrini anlayıb onun nə demək istədiyini başa düşən Loğman ona bitkilərdən hazırlanmış bir dərman verib deyir ki, qızım, bu dünyanın ən güclü zəhəridir. Sən bu zəhəri bir dəfiyə versən, qaynanan həmin an ölər və bu sirrin üstü açılar. Hər ikimiz günahkar olaraq tez tutularıq. Odur ki, ərin səndən şübhələnməsin deyə 3 ay müddətinə az-az bu zəhərdən qaynananın yeməyinə qat və səbr et. Bu 3 ay müddətində dilini qaynanana qarşı şirin et və ona qarşı mehriban davran. Onun sevdiyi yeməkləri bişir, sonra sən öz arzuna çatacaqsan. Gəlin çox böyük sevinclə evə dönüb o gündən başlayaraq Loğmanın dediyi kimi qaynanasına qarşı əvvəlki rəftarını dəyişib mehriban dolanır. Heç kəs ondan şübhələnməsin deyə dilini şirin edib qaynanasının rəyincə olan yeməklər hazırlayıb Loğmandan aldığı zəhərdən ona az-az qataraq qaynanasına verir. Bu sirdən xəbərsiz olan qaynana gəlindən xoş rəftar gördüyü üçün o da gəlininə bağlanır və onu öz qızı kimi sevib ona mehriban olur. 2 ay keçməmiş gəlin bu mehribançılığı görüb göz yaşları içində Loğmanın yanına qayıdıb. Deyir ki, yalvarıram, tutduğum işdən çox peşman olmuşam. Mən qaynanamın ölməyini istəmirəm, mənə kömək et. Ona verdiyin zəhəri onun qanından təmizləyən bir dərman ver mənə. Gəlinin bu talaşını görən Loğman gülümsəyərək deyir, sənə verdiyim zəhər deyil, məlhəm idi. Əsl zəhər isə sənin qəlbində qaynanana qarşı nifrət və kin idi. O nifrət dilinə gəlib zəhər saçırdı. Mehriban davrandığın bu müddət ərzində qəlbində zəhər təmizlənib sevgi ilə doldu. O sevgi getdikcə daha da artacaq qızım. Belə olduqda ömür səadətlə yaşanar bala. İndi isə get qaynananla mehriban və xoş günlərlə yaşa. Allah Teala bütün qaynanaları və gəlinləri mehriban eləsin.